بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد müsəlman varlı ola bilərmi? İslam dinində müsəlmanın varlı olması, kəsib olması barəsində mövqe necədir? İslam dini insanlara tövsiyə edir ki, İslam dini insanları yönəltir ki, halal rızqı qazansın. Halal rızqı qazansın. İslam dini hər bir insanın, dünyasına və ahirətinə nə mənfəətdə olan şey varsa, İslam dini onun olunmasını tövsiyə edir. Həm dünyasına, həm ahirətinə faydası olan nə varsa, İslam dini bütün insanlara, bütün bəşər övladına, bütün Adəm övladına, bütün bəşəriyyətə həmin şey etməsini tövsiyə edir. Həmin şey etməsinə yönəldir. Amma hansı şey bir tərəflidirsə, İslam dini ona yönəltmir. Yəni, bir var ancaq dünya üçün çalışırsan, İslam dini bunu əmr eləmir. İslam dinində bunun yeri yoxdur. İslam dinində bu əmr olunmur. İcazə verilmir buna. Və yaxud da ancaq ahirət üçün çalışırsan, sırf ahirət üçün İslam dinində bu da bəyənilmir. Çünki əsər var ki, sizin ən xeyirliniz həm dünyasını və ahirətini qazanan insanlardır. Əgər bir insan dünyanı qazanarsa, dünyanı qazanmaq vasitəsi ilə ahirətini itirərsə, o qazanc onun əleyhinə olacaq. O insan ancaq özünə od qazanır, başqa bir şey deyil. O insan ancaq özünə od qazanır. Kim dünyasını qazanmaqla ahirətini itirirsə, kim dünyanı tamamilə tərk eləyərsə, ancaq ahirətə qapanıram, ahirət üçün çalışıram deyərsə, bu da doğru deyil. Allah təala Quran-ı Kərimdə buyurur: "Vələ tənsə nəsibəkə minəd-dünyə." Dünyadan payını unutma. Peyğəmbər sallallahu əleyhi və səlləm səhih hədisdə buyurur ki: "Əl-yədül-ülyə xeyrun minəl-yədis-suflə." Verən əl alan əldən üstündür. Bu nə zaman, əziz qardaşlarım, İslam dinində imkanı ola-ola, məsələ, bəzən görürsən ki, bir insan nə xəstə deyil, nə hər hansı bir üzrü yoxdur, sadəcə qəti şəkildə əlini belə bizə necə deyirlər, soyuq sudan isti suya vurmaq istəmir. İşləmək istəmir, qəti şəkildə. Ancaq istəyir ki, müftə yesin. Belə hallar İslam dini bəyənmir. Çalışmalısın, işləməlisin. Qazanmalısan. Amma halallardan. Elə olmamalıdır ki, sən mala dünyaya ibadət eləyəsən. Yəni, onunla sevinəsən, onunla kədərlənəsən. Bəzi adamlar var, o qədər pula sarınır ki, pul çıxanda sanki ruhu çıxır. Bir gün bir balaca zərər eləsə, bəlkə aylarla üzü gülməz. Və yaxud bir gün qazancı çox olsa, görürsün, sevincindən uçur. Bunların heç biri doğru deyil. İmam Əhməd ibn Həmbəldən soruşurlar ki, bir müsəlmanın varlı olması, pullu olması məkruhdurmu? Yəni, bəyənilməyən bir işdirmi? Yəni, bu bir insanın zahid olmasına, tərki dünyası olmasına mani olurmu? Yəni, bir adamın varı olsa, həmin insan zahidlikdən çıxırmı? Bilirsiniz, İslam dinində zahidliyin böyük əhəmiyyəti var. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Ed-dunyatu mal'unatun və mal'unun men fiha illa zikrullah." Dünya lənətlənmişdir. Dünyanın içində nə varsa onlar da lənətlənmişdir Allahı zikr edənlərdən başqa. Allahı zikr edənlərdən başqa. Əhməd ibn Həmbəldən soruşurlar ki, müsəlman varlı ola bilərim? Deyir: "Bəli, əgər müsəlmanın malı əlində olarsa." Nə deməkdir əlində olarsa? Yəni bir şeyi əlində saxlayırsan, ürəyinə salmırsan. Aydındır mı? Ürəyinə düşdüsə, onun çoxluğu ilə sevilirsən, azlığı ilə kədərlənirsən. Belə olanda bəyənilmir, insan zahid ola bilmir. Abdurrahman ibn Avf, kim tanır Abdurrahman ibn Avf? 10 dənə cənnətlə müjdələnmişlərdən biridir. İslamda, bilirsiniz, əvvəlində 10 dənə sahabə cənnətlə müjdələnir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Əbu Bakır cənnətdədir, Omar cənnətdədir, Osman cənnətdədir, Əli cənnətdədir, Abdurrahman ibn Avu cənnətdədir. 10 nəfərin adını sayır, onların hamısı cənnət əhlidir. Qaranti var onların cənnətinə girməsi. Zəmanət var, zamin durur. Peyğəmbər sallallahu əleyhi və səlləm nə danışır, hamısı vəhidir. Peyğəmbərin vəfatından sonra Abdurrahman ibn Avf ticarət məsələsini biraz böyütür. Və Şama gedir.
Allah Teala bilirsiniz, Peyğəmbər s.ə.v-in Abdurrahman ibn Avf etdiyi duasını qəbul etmişdi. Allah Teala Abdurrahman ibn Avf üçün dua etmiş. Peyğəmbər s.ə.v Abdurrahman ibn Avf üçün dua etmişdi ki, ya Rabbi, bunun malını və övladlarını bərəkət ver, artır. Hətta Subhanallah gəlir Abdurrahman ibn Avf'un tarix şeyində, həyatında ki, deyir, əlinə daş da alsa klient çıxırmış almağa. Əlinə daş alır, onu da deyirlərmiş, gət bunu masatkinə. Dəvələr üstü dolu mülk ticarətdən dönür Mədinəyə. Mədinədə aclıq olur. Ayşə radiyallahu anhəyə, anamız Ayşə radiyallahu anhəyə xəbər verirlər ki, Abdurrahman ibn Avf Şamdan qayıdıb, bir karvan mal mülklə. Ayşə radiyallahu anhə deyir ki, gedin Abdurrahman ibn Avfa deyin ki, qorxuram ki, onun varı devləti onun cənnətə iməkləyərək girməsinə səbəb ola. Çünki sahabələr Peyğəmbərin həyatından sonra həyatları dəyişəndə qorxardı. Birinə deyərlərdi ki, nəyə görə, məsələ, filan şey yemirsən, nəyə görə filan paltar giymirsən, deyir, çünki mən onu Peyğəmbərin dövründə eləməmişəm. Qorxalar halları dəyişməsini istəməzlərdi. İstəyərlər ki, Peyğəmbərin dövründə İslamdan necə tutublar, o şəkildə yaşasınlar axıra kimi. Dünya çaşdırmasın, azdırmasın bunları. Gedir bunu eşdən bir sahabə, eşdən bir nəfər, gedir Abdurrahman ibn Avfa deyir ki, ey Abdurrahman ibn Avf, Ayşə radiyallahu anhə dedi ki, o cənnətlə müjdələnib şək yoxdur onun cənnətə girməsinə. Qorxuram ki, onun başını qatdığı bu mal mülk onun cənnətə iməkləyərək girməsinə səbəb olsun. Abdurrahman ibn Avf rəngi saralır, titrəmə baş verir bədənində, titrəmə başlayır. Mədinəyə qoymur kərvan girsin. Mədinənin qabağında kərvanı saxlayır. Deyir ki, Allah and olsun ki, gətirdiyim dəvələr və üstündə nə varsa bunların hamısı Mədinə əhlinə sədaqədir. Evinə boş dağarcıqla gəlir, girir. Deyir, madəm ki, bu mal, mülk, nəyin ki, mən cənnətə girməyimə deyil, iməkləyərək də olsun. Biz bugün nə deyirik? Təki cənnətə girək, iməkləyərək, sürünərək, təki cənnətə girək. Abdurrahman ibn Avf deyir ki, Allah and olsun ki, əgər bu mənim cənnətə iməkləyərək girməyimə səbəb olacaqsa, bunun bir zərrəsi də mal lazım deyil. Hamısını Mədinənin kasıblarına paylayırlar. Sahabələr malı belə tutmuşdular. Ona ibadət eləmirlərdi, mülkə ibadət eləmirlərdi. Sahabələr həmişə əllərində olan mal mülkü Allah üçün musaxxar eləmişlər. Yəni Allahın rızasını buraxmışdılar. Ona görə kimin rızası bu olarsa haram maldan qaçır. Haram maldan qaçır. Mülkünə haramın daxil olmağına ehtiyat eləyir. Çünki bir iyrənc bir şey çox təmiz şeyi murdarlayır. Ona görə qardaşlar, Peyğəmbər s.ə.v. Həyat tərzinə uyğun bir söz demişdir. Deyir ki, Kun kəənnəkə qarib əv abiri səbil. Dünyada qərib kimi yaşayınan? Nə deməkdir qərib? Qonaq kimi yaşayınan? Sən bu dünyanı tutub durmayacaqsan. Bu dünyanı tutub durmayacaqsan, deyir Peyğəmbər s.ə.v. Bir ya da bir özünü yolçu kimi hesabla ginən. Yolçu adam heç oturduğu yerdə axıra kimi oturmur. Biraz istirahat edib gedir. İstirahat edib gedir. Deyir ki, qabağımda yol var. Mən burada oturmaqla deyil ki, bu yol getmək lazımdır. Ya bu yolçu kimi ol deyir bu dünyada. Ya da bir qonaq kimi. Bir adam bir adamın evinə qonaq gələndə görsən, axıra kimi rahat otura bilmir. Oturmağına diqqət etirsən, yatmağına diqqət etirsən. Yəni tam rahat olmursan, istəyirsən öz evinə gedəsən. Belə ol bu dünyada. Ona görə bir insan əgər bunu inanarsa, bunu qəbul edə bilərsə ki, dünyada qonaqdır və yaxud da bir yolçu kimidir, həmin insanlar mümkün deyil ki, əgər bu əqidə insanın qəlbinə keçərsə, bu əqidə üzrə insan həqiqi mənada yaşayarsa, mümkün deyil bu insan həyatında haramlara, günahlara yol verə. İmkan daxilində. Ona görə qardaşlar, Allah Təala Qurani Kərimdə Furqan surəsinin axırlarında buyurur, وَالَّذِينَ اِذَا أَنْفَقُوا لَمْ يُسْرِفُوا وَلَمْ يَقْتُرُوا وَكَانَ بَيْنَ ذَلِكَ قَوَامًا O kəslər ki, Allah yolunda xarcılamaqdan, dini bir iş görməkdən əllərini bükməzlər. Xəsisli etməzlər, paxıllıq elməzlər. Bizdə cüzraqlıq deyirlər ona. Və yaxud da israf etməzlər. İman əhlinin sifətlərini deyir Allah-u Teala Furqan surəsinin axırlarında İbadur Rəhmənin sifətləri, Allahın Rəhmənin
sevdiyi qulların sifətini soyanda Allah təala deyir, onlar nə israfçılığa yol verməzlər, nə də paxıl olmazlar. O ikisinin ortasında olan mövqeyi tutarlar. Bugünkü gündə insanlarda iki şey görünür. Ya varını, devlətini danır, gizlətir, sənə demir. Başa düşürsən, qardaş. Yəni ki, çalışır ki, bu adam özünü gizlətsin, ya da var, paxıllıq eləyir. Bunların hər ikisi də möminin sifəti deyil. Allah Taala Duha surasının axırıncı ayəsini kim bilir? Duha surasının axırıncı ayəsi. وَأَمَّا بِنِعْمَةِ رَبِّكَ فَحَدِّثْ Allah sana verən nimət, haqq, niməti gizlətmə, niməti üzə çıxart. Sağlamlıq nimətin varsa, özünü xəstə kimi aparma ginə. Elmin varsa, gizlətmə ginə, yay ginə. Pulun varsa, Allah yolunda xərclə ginə. Hər şeyin haqqı var, möhtərəm qardaşlar. Ona görə, İslam dininə diqqətlə baxsaq, görərik ki, insanların dünyası və ahirət üçün nə xeyri var, İslam din ona əməl eləyir. Nəyə görə İslam dinində sən kasıbların, imkansızların əlini tutmalısan? Çünki əgər bu olmasa, varlılarla kasıbların arasında ömür boyu düşmənçilik olar. Kasıb daima düşlər ki, bu varlının malını necə o ələ keçirsin, onu necə soysun, necə onun pulunu ələ keçirsin, daima belə düşünər. Amma onların haqqı verildiyiz, amma bunu eləyərlərmi? Verməzlər. Bəzi insanlar var, qardaşlar, öz mənfəəti üçün pul xaçlayanda əladır. Amma zəkat çıxardılısı olanda çox xəsisdir. Zəkatı çıxartsa da belə görsən, qəlbi sızıldayır, tükü sızıldayır. Və yaxud da görsən, gecikdirir, sonra çıxardaram. Sabah çıxardaram, bir sükün çıxardaram, hələn bir işim var, hələn bu, hələn bu, hələn. Bunun hamısı iman zəifliyindən. İnsanın pula ibadətinin yaxınlığını göstərir. Çünki insan bağlandığı şey, əqidə nədir dedi keçən dəstərdə? Əqidə insanın bağlandığı bir şeydir. Bir insanın əqidəsinə çevirərsə bu mal mülk, ona ibadət etmiş olur. Ona görə bu söhbətin axırı nəyə gəlib çıxır? Müsəlman bacarmalıdır halal rızqı qazanmaq üçün. Və müsəlman qəti şəkildə xəsisliyə yol verməməlidir. Paxıllığa yol verməməlidir. Hər ikisini cəm etməyə çalışmalıdır. Dünyasını qazandıqda Allahın ona vacib etdiyi şeylərdə səhlənkarlıq etməməlidir. Dünyavi şeylər üçün Allahın ondan tələb etdiyi şeylərdə şeyləri və yaxud da tərk etməməlidir. Namazların vaxtı vaxtında olmalıdır. Quran oxumaqdan üz çevirməməlisən, elm almağa sarınmalısan, məscidlərə bağlı olmalısan, dilini yalandan, qeybətdən, söyüşdən, haram mal yeməkdən, nəmmamlıqda qeybət bunların hamısını tərk eləməlisən. Din budur. İslam dini bunu tövsiyə eləyir. Ki, hətta yeryüzündə ədalət yayılsın. Hətta yeryüzündə nə yayılsın? Ədalət yayılsın. Allah bizə işli faydalarını etsin. Sallallahu aleyhi ve sellem və barik alə nəbinə Muhammed və alə əlih və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.